Bugün biz Coden saytındakı 169-cu suala baxacağıq. Əvvəlcə şərti oxuyaq. Məsələnin şərtində bizə böyük ingilis hərflərindən ibarət olan bir zəncir verilir və çərtikə bu zəncirin sol tərəfindən sağ tərəfinə doğru hərəkət etməlidir. Bu zaman o, həmin zəncirdə yerləşən ancaq sait hərflərin üzərindən tullana bilər. Biz müəyyənləşdirməliyik ki, çərtikənin minimum tullama bacarığı nə qədər olmalıdır ki, o, bu zəncirin sol tərəfindən sağ tərəfinə gələ bilsin. Əvvəlcə burada müəyyənləşdirmək lazımdır ki, hərəkət ardıcıllığı necə olmalıdır? Təbii ki, bir-birinə ən yaxın yerləşən saitlər üzərindən hərəkət eləyərək zənciri keçmək daha optimal variantdır. Bu nə deməkdir? Tutaq ki, çərtikə 1-ci indeksdə yerləşən A hərfi üzərindədir və o 7-ci indeksdə yerləşən A hərfinə gəlmək istəyir. Hansı variantlarla gələ bilər? Birinci variant odur ki, elə 1-ci indeksdən birbaşa 7-ci indeksə tullansın. Bu zaman çərtikənin minimum tullama bacarığı 7 olmalıdır. Ya da 1-ci indeksdən 3-cü indeksə, 3-cü indeksdən 7-ci indeksə tullana bilər. Bu halda onun minimum tullama bacarığının 4 olması kifayətdir. Deməli, bir-birinə ən yaxın yerləşən saitlər üzərindən hərəkət eləyərək zənciri keçmək ən yaxşı variantdır. Növbəti müəyyənləşdirilməli məsələ həmin tullanmalar zamanı tullanış məsafəsinin nə qədər olmasını bilmək lazımdır. Çünki həmin məsafələri bilsək, o məsafələr arasındakı maksimum tullanma məsafəsi elə bizim məsələnin cavabı olacaq. Bunu necə müəyyənləşdirmək olar? Elə fikirləşək ki, çərtikə hal-hazırda hər hansı x indeksində yerləşən saitin üzərinə tullanır. Bu zaman tullama məsafəsi nə qədər olar? Biz əlavə olaraq bilsək ki, həmin x indeksində tullanmaq üçün hansı indeksdən gəlir, həmin x indeksi ilə əvvəlki gəldiyi indeksin fərqi elə həmin vaxt tullanma məsafəsini verəcək və bunu digər tullanışlar üçün məsafələrin tapılmasında tətbiq eləmək olar və həmin məsafələr arasındakı maksimum qiymət elə məsələnin cavabı olar. Gəlin kodu yazmağa çalışaq. Bizə girişdə bir sətr verilir və biz həmin sətri string tipli bir s dəyişənində saxlayacağıq. Bundan əlavə olaraq bir result dəyişəni təyin eləyək. Result dəyişəni indiyə qədər olan tullanmalar içərisindəki maksimum tullanma uzunluğunu saxlayır və başlanğıcda təbii ki, heç bir tullanma olmadığına görə result dəyişəninin qiyməti 0 olmalıdır. Bundan başqa, biz dediyimiz kimi çərtikənin hal-hazırki koordinatını da bilməliyik ki, tullanma zamanı həmin tullanmanın məsafəsini müəyyənləşdirək. Və bu dəyişənin ilkin qiymətini təyin edən zaman diqqətli olmaq lazımdır. Burada nəyi nəzərdə tuturam? Məsələnin şərtində görürük ki, bizdə birinci hərfin indeksi 1 ilə işarə olunub və çərtikə bu zəncirin sol tərəfində yerləşir deyə burada çərtikənin ilkin indeksi 0 olmalıdır. Və biz string dəyişənindən istifadə etdiyimizə görə string elə normal arraydir, simvollar arraydir və arrayin nömrələnməsinin 0-dan başladığını nəzərə alsaq, bizim yazdığımız kodda birinci hərfin indeksi 0 olacaq və buna görə də çərtikənin yerləşdiyi indeks 0 yox, artıq 1 vahid az olacaq, yəni -1 olacaq. Ona görə də p-nin ilkin qiymətini -1 olaraq yazmalıyıq. Sonra isə həmin sətrin üzərindən soldan sağa gedirik. Və sətrin üzərindən getdikcə bizə həmin sətirdəki saitlər maraqlıdır. Çünki ancaq sait hərflərin üzərindən hərəkət eləmək olar. Ona görə də hal-hazırda baxdığımız simvolun sait olub-olmadığı bizim üçün maraqlıdır. Bunu necə yoxlamaq olar? Fərqli üsullar var, amma saitlərin sayı səhv eləmirəmsə 6 sait var burada. Ona görə də sadə şəkildə elə if ilə yazmaq olar ki, indiki sətrin, daha doğrusu indi baxdığımız simvolun sait olub-olmadığını müəyyənləşdirək.
başqa hansı saytlar var? Deməli, indi baxdığımız simvol əgər saytsə, onda biz nə etməliyik? Birinci müəyyənləşdirməli iş budur ki, biz həmin sayta tullanan zaman nə qədər məsafə qət olundu, bunu bilək. Bu dediyimiz kimi nəyə bərabərdir? İndi tullanacağımız saytın indeksi, yəni i, çıxılsın, hardan tullanırıq? Yəni, bu çərçivənin ən axırıncı olduğu koordinatdır. Ona dediyimiz kimi biz p dəyişənində saxlamışıq. İndi bu məsafə indiyə kimi baxdığımız məsafələrin içərisində daha böyük ola bilər, ya da kiçik ola bilər. Daha böyükdürsə təbii ki, o bizə maraqlı olacaq və böyükdürsə o məsafəni saxlamalıyıq. Onda nə edək? O məsafəni biz result dəyişənində saxlayacaqdıq. Bunu biz resultın indiki qiyməti və hal-hazırdakı tullama məsafəsinin müqayisə edərək tapa bilərik. Yəni, indi tullama məsafəsi indiyə qədər gördüyümüz tullama məsafələrindən çoxdursa, onda result update olacaq. Deyilsə elə resultın köhnə qiyməti qalacaq. Və bir də növbəti tullanma məsafələrinin düzgün hesablanması üçün biz əgər i-ci simvola tullanmışıqsa, onda çərçivənin cari olduğu koordinat da dəyişməlidir. Yəni, biz p dəyişənini i-yə update eləməliyik. Hal-hazırda biz tullanmalar arasındakı maksimum məsafəni müəyyənləşdirmiş olduq. Amma bir məsələ var ki, biz tutaq ki, ən axırıncı simvoldayıq və ən axırıncı simvoldan zəncirin sonuna tullanmalıyıq. Ola bilər ki, bu məsafə çox böyük olsun və digər məsafələrin içərisindəki məsafələrdən də böyük olsun. Bu zaman elə həmin məsafə bizim cavabımız olacaq. Burada biz son olaraq saytdan sayta tullanma deyil, ən axırıncı saytdan sona tullanmadır. Ona görə bu məsafəni də biz ayrıca hesablamalıyıq. Yəni, biz ən axırda resultın qiymətini ekrana çıxardan zaman bir də ən axırıncı indekslə ən axırıncı sayt arasındakı məsafəni tapmalıyıq ki, həmin məsafə daha böyükdürsə, elə həmin məsafə bizim cavabımız olsun. Eyni məntiqi tətbiq eləyərək biz resultın cari qiyməti və ən axırıncı indeks deyəndə hərflərin yerləşdiyi indeksdən bir indeks sonra nəzərdə tuturam, yəni zəncirin sağındakı birinci indeksi. Və o məsafə nəyə bərabərdir? S.lensə. Bu hardan çıxır? Nömrələmə sıfırdan başladığına görə, əgər array'in ölçüsü n-dirsə, onda ən axırıncı elementin indeksi n-1 olur və ən axırıncı elementdən bir sağdakı elementin indeksi isə elə n olur. Burada n-lə s.lens ekvivalent kəmiyyətlər olduğuna görə s.lens yaza bilərik və s.lens çıxaq ən axırıncı saytın indeksi isə elə çərçivənin ən axırıncı olduğu indeksdir, yəni p yazmaq olar. Bu ifadə bizim cavabımız olacaq. Burada bəzi kompilyasiya xətaları var. Əvvəlcə i-ni təyin eləmək lazımdır. Növbəti xəta isə max funksiyasını təyin edən zaman verir. Bu problem hardan yaranır? Biz hal-hazırda max funksiyasına result və s.lens çıx p ifadəsini göndəririk. Gəlin bu ifadələrin tiplərinə baxaq. Resultın tipi intdir. S.lens çıx p ifadəsinin tipi isə s.lensin öz tipinə görə size tipli olacaq. Çünki s.lens bizə size tipli bir şey qaytarır. Size tipindən int tipini çıxaranda alınan ifadənin tipi elə size tipli nəzərə alınır deyə ümumi ifadənin tipi size tipli olacaq. Yəni son olaraq biz max funksiyasına int və size tipli bir parametr göndərmiş oluruq. Max funksiyasının fərqli overload olunmuş variantları var kitabxanada. Tutaq ki, 2 int tipli parametr göndərə bilərik, 2 double tipli parametr göndərə bilərik. Amma max funksiyasının təyin olunduğu elə bir prototip yoxdur ki, orada
biz int, birinci parametri int, ikinci parametri size t kimi göndərək. Ona görə biz elə eləməliyik ki, bu parametrlərin hər ikisinin tipi int olsun. Burada fərqli üsullarla həll eləmək olar bu problemi. Misal üçün, biz result'ın type'ını əvvəlcə size t qoya bilərik. Size t kompilatordan asılı olaraq ya işarəsiz integer deməkdir, ya da işarəsiz long olur. Amma daha yaxşı variant elə bu ifadənin tipini int tipinə çevirməkdir. Bunu necə eləyə bilərik? Size ifadəsinin tipini int tipinə çevirsək, daha doğrusu lensin tipini int tipinə çevirsək, ümumi ifadənin qiyməti elə int tipində olmuş olacaq və biz maxa göndərdiyimiz parametrlərin hər ikisinin tipi int olduğuna görə artıq problem həll olmalıdır. Gəlin yoxlayaq.